Kerem dünən danışdırıbdı dilsuzu, o dilsuz ki, deməli, qardaşıdır bu ailədə Cavidlə Aytəkinin və bugünə kimi yox idi, deyirlər ki, özümüz demişdik gəlməsin. Amma bizim kameramıza danışıb. Niyə danışmır ki? Qardaşı itibdi, niyə danışmasın ki dilsuz? Amma görək nələri danışıb, çünki Kerem mənə dedi ki, çox maraqlı danışıb. Nədədir bunun marağı? Gəlin birlikdə izləyək. Barəsində Cavidi axtarırıq. Siz haradasınız? Niyə filə gəlmədiniz? Birinci bundan başlayaq. Birinci mənim orada anam oturub. Anam oradadır, bacım oradadır. Məndən də yüksək səviyyədə danışın, qardaşım oradadır. Mən də kənddə hərlənirəm, onlara nəzarət edirəm. Deyirəm, görüm, kimlən nəsə bir bizə xeyir olan bir söz işidərəm, xəbər verərəm. Mən ona görə ora getmirəm. Məni heç bir rəsmi kimsə ora dəvət eləmədi ki, gəl bura nə lazımdır, sizin bura ehtiyac var, burada nəsə söz deməyə. Mən canla başına orada gedərəm, mən buradayam, anamın yanındayam, qardaşımın, bacımın, kəndimin yanındayam. Hansı sözü də deyirsəz, mən cavab verməyə mən hazıram. Mən şəxsən özüm 2 dəfə sizə zəng eləmişəm, sizdən 2 dəfə danışmışam. Siz dediniz ki, mən vaxtında çıxmışam, indi gələ bilmirəm, işlərim var. Kerem, siz mənə sual verdiniz ki, niyə Ağdamda yaşayırsınız? Mən Ağdam sonradan oldu. Siz dediniz ki, Ağdamdayam, o bizə maraqlı deyilsiniz, ailə həyatınız, digərlər. Amma siz mənə dediniz ki, mən gələ bilmirəm, işləyirəm, işdən çıxa bilmirəm. 2 dəfə demişəm. Mən dedim ki, mən müvəqqəti işləyəm. Sonra, yəni veriliş gedir, hələ heç bir şey yoxdur, nəticə yoxdur. Dedim, yəqin ki, bu verilişlərin birində, yəqin ki, məni də dəvət edirlər, mən də sözümü deyərəm. Mən heç yerdən nə qaçıram, nə də heç kimdən də qorxmuram, heç kimdən də çəkinmirəm. Kimdən desən, o dediyi, mənim qardaşım, anam dediyi adamlardan mən də şübhələnirəm. Bəli, onların hərəkətlərində şübhə var, onların danışıqlarında şübhə var. Burada heç bir qeyri-adi şey yoxdur. Mən hətta burada, bu kənddə ən mənim gözümün didəsi, belə canım, ciyərim, insanların hamısına şübhələnirəm. Siz kimlərdən şübhələnirsiniz? Mən elə o qardaşım dediyi Aslanla, onun oğlunla, bəli, ağadan şübhələnirəm ki, aşmır bu məsələləri. Bütün dünya bilir bunu ki, ağa bilir, aşmır. Dayanaq deməli, hamının fikri eynidir. Mən bu qənaətə gəldim.